Hörmətli vətəndaşım, yuxarı leksiyədə bir cümlə xata ketib qaldı. Məsələn, Amerika Dövlət Müdafiə Ministeri Davis, Amerika Dövlət Müdafiə Ministeri emas, bayanatçısı. Amerika Qoşma Ştatlarının Dövlət Müdafiə Ministeri Ashton Carter əpəndi buludu. Əndillikdə 3-cü leksiyamızı başlayırız. Yaponiya kürəş ayrıplanları Cungunun işgidanı hərbi ayrıplanının aldığını tostu. Mavzulu xəbər 2-ci ayının 1-ci gün Venvitor beti deyilən qılındı. Xəbər mundaq başlandı. Yaponiya hükümü təbdinin 1-ci günü, yəni 2-ci ayının 1-ci günü mundaq görsət. Yaponiya hava müdafiəsi qoğunuş qısımlarının 2 dənə kürəşçi ayrıplanı. Yaponiya hava təvəlik yıqılab gəlgən cüngonun 2 dənə hərbi ayrıplanının aldın tostudur. Yaponiya Qoğdunuş Ministerliğinin bir nəfər əməldarı cüngu ayrıplanların tusu şərkdiyə Yaponiyanın qançı dənə ayrıplanını qatlaşdırqallıqını əytib bir işini rət qıldı. Həftənin birinci gün çüşdün ki, bir neçə saat içində cüngu ayrıplanları öz dövlət təvəlliqə qayıtışdın burun, bir qan çıxıdım Yaponiya dəniz təvəlliqin aylını puçqan. Yaponiya Qoğdunuş Ministerliği bundaq görsətdi. Yaponiya Çavişin min gezeti xəbər qalıb bundaq görsətdi. Cüngu ayrıplanlarını bayqıqan deyinkiyən, dərhal hava müdafiə qoğdunuş qısımlarına buyruq verib, Yaponiya hərbi ayrıplanlarının uçub çıxıb, cüngu ayrıplanlarının aldığını tosuşni orlaşdırgan. İki tərəf qarşılışış yüz bərgən, uligən, kəskən, hərkət yüz bərməgən. Yaponiya Qoğdunuş Ministerliği mündaq görsətdi. Ula mündaq hesablı cüngunun hərbi ayrıplanların uçuruş məqsidi Yaponiya Qoğdunuş qısımlarının Deston bəlgili qoğluğu çıpar xudunun yönülüşünü razıot qiliş. Üçündür, Yaponiya dənizgi urulaşdırılgan qoğluğu çıpar xud Çavşan qoyub birdiğən raketani tosuşni məqsəd qılatdı. Yaponiya Qoğdunuş qısımları ministerlik yanımındaq görsətdi. Cüngu hərbi ayrıplanları Yaponiya hava təvəsigə təcavüz qılmadı, yıqılab gəldi. 2015-ci il 4-cü aydın 12-ci ay qıçə Yaponiya Qoğdunuş qısımlarının kürəşi ayrıplanları 373 qıtım hava götürüldü. Rusiya ayrıplanlarının havağa ciddi götürülüş qıtım sani Rusiya ayrıplanlarının yakılıp gelgende Yaponiya teritoriyası ciddi kütülgen katım sani 183. Ama cungu ayrıplanları Yaponiya hava təvəlik yakılıp gelgende kütülgen san 373 katım. Demek Yaponiya ile cungu otorisi de her bir işlerde benim için de özgürüş bolu batıdu. Digen gep vatandaşım.